Vəkil Adil İsmailov Azərbaycan Beynəlxalq Bankının 3 milyard 300 milyon dollar xarici borcu ilə bağlı şəkil paylaşıb. Həmin şəkildə Azərbaycan Beynəlxalq Bankının borcları haqda müfəssəl məlumat yer alıb. Məlum olur ki, təkcə Cargil şirkətinə 715 milyon dollar borcu var. Cahangir Hacıyev həbsinin ilk günlərindən məhkəmədən bir neçə şəxslə üzləşdirilmə aparılmasını tələb edib. O şəxslərdən biri də Maliyyə Naziri Samir Şərifov idi. 2005-ci ildə o, istintaqa vəsadətlə müraciət edib ki, Samir Şərifovla üzləşdirilməsi təmin olunsun. Sabiq bankir üzləşdirilmənin protokollaşdırılmasını və cinayətçinin materiallarına əlavə olunmasını da tələb edirdi. Cahangir Hacıyevin mövqeyi belə idi ki, o, Beynəlxalq Bankdan kreditləri tək başına verməyib.